Hər vaxtınız xeyir, Real İnterviu efirdədir. Demokratiyanın beşiyi sayılan, amma 28 ildə 1 milyon qaçqın və məcburi köçkünün hüquqlarını qorumaq üçün addım belə atmayan, 44 günlük vətən müharibəsində də, müharibədən sonra qazandığımız qələbədə də Azərbaycanı yada salmayan Almaniyanın birdən-birə necə oldusa yadına düşdük. İndiyə qədər ölkəmizin dar günündə və qələbəsində böyüklük nümayiş etdirməyən Almaniyanın böyüklüyə yaraşmayan kampaniya başlatmasının səbəblərini millət vəkili Hikmət Babaoğlu ilə birlikdə müzakirə edəcəyik. Salam Hikmət müəllim, xoş gördük. Salam, çox sağ olun. Hikmət müəllim, nə baş verir? Ümumiyyətlə, Almaniya mətbuatında Azərbaycanla bağlı tez-tez qara yaxma kampaniyalarına rast gəlirik. Sizcə bunun səbəbləri nədədir? Bilirsiniz ki, Azərbaycan yeni reallıq yaradıbdır. Yeni tarixi reallıq əslində yaradıbdır. Hələ 44 günlük müharibənin gedişi prosesində biz ayrı-ayrı qərb ölkələrinin Azərbaycana münasibətinin şahid olduq və bu münasibət çılpaq münasibəti idi. Adətən güclü ölkələr diplomatiya adlandırdığımız o yumşaq güc vasitəsilə öz davranışlarını pərdələyərək hərəkət edirlər, amma ekstremal vəziyyət yarananda, emosional vəziyyət yarananda bunu açıq şəkildə biruzə verməyə məcbur olurlar. Əslində, bu deməkdir ki, onların qarşısındakı olan dövlət artıq güclüdür və onlar birbaşa hücum taktikası seçirlər və beləliklə təhdidlər, müxtəlif dəyərləri, Avropa dəyərlərinin, universal dəyərlərini alətə çevirməklə təzyiqlər etməyə çalışırlar və biz bilirik ki, insan hüquqları, demokratiya kimi, qlobal dəyərlər, universal dəyərlər Avropa ölkələrinin çoxdankı silahıdır. Hələ Churchill deyirdi ki, demokratiya bizim uzaq vuran silahımızdır. Biz onunla Avropadan kənarda istənilən hədəfi dəqiq vura bilərik. Yəni, Avropa mədəniyyəti və klasik Avropa siyasəti bu ənənələrdən gəlir. Ona görə nə qədər ki, Azərbaycan zəif idi, Azərbaycan torpaqları işğal altındaydı, o vaxt bunlar daha təmkinli davranırdılar və yaxud ayrı-ayrı ölkələrə münasibətlərdə öz mövqələrini üçüncü dövlətlər vasitəsindən, daha kiçik dövlətlər vasitəsindən bildirirdilər. Məsələn, biz Benlüks ölkələri vasitəsindən və s. Ancaq məsələ ciddiləşəndə artıq ayrı-ayrı ölkələr də bir növ o ekstremal vəziyyət özlərinə görə yaşadıqları üçün açıq şəkildə ayrı-ayrı addımlar ata bilirlər və əlbəttə ki, bu Almaniyanın ayrı-ayrı mətbu orqanlarının, xüsusən ictimai televiziyasında, digər qurumlarında hazırda Azərbaycana qarşı bir aqressiya müşahidə edilməkdədir. Biz bunu bilirik ayrı-ayrı verilişlərdə. Bunun da səbəbi Azərbaycanın yaratdığı yeni reallığın həzm edilə bilməməsindədir, qəbul edilməməsindədir. Baxın, 44 günlük müharibə dövründə Azərbaycan prezidenti səlib yürüşü cəngavərlərinin informasiya müstəvisində bir sıra hücumlarını dəf etməli oldu. Çünki mən bunu informasiya müharibəsi kontekstində demək istəyirəm. O cümlədən Almaniyanın ARD telekanalına da Azərbaycan prezidenti müsahibə verdi. Biz hələ o dövrdə əslində, demək, məsələyə münasibətdə Azərbaycanın öz torpaqlarını, beynəlxalq hüquqla tanınan ərazilərini bərpa etməsində necə aqressiv yanaşmanın şahidi olduq. Bu əslində tək bir ARD televiziyasının mövqeyi deyildi, tək bir müxbirin mövqeyi deyildi. Almaniyada olan o ictimai münasibətlərin, siyasi münasibətlərin və dünya görüşün Azərbaycana münasibətinin təzahürü idi. Çünki hər hansı bir jurnalist hər şeydən öncə yaşadığı o ictimai münasibətlərin, mədəni, sosial mühitin, intellektual mühitin evladıdır. Demək ki, onların hadisəyə baxışı əvvəlindən bəri islamofob olubdur, türkofob olubdur. Ona görə də bu prosesdə nəzər almaq lazımdır ki, bütövlükdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ probleminin, artıq keçmiş probleminin tarixi boyunca həmişə biz məsələ münasibətdə ayrı-ayrı Avropa ölkələrinin məhz xristiyan təəssüb keçdiyi eynəyi ilə problemə baxdığına şahid olmuşuq. Artıq biz həm də bilirik ki, ayrı-ayrı ölkələr bu məsələni Azərbaycana təzyiq rıçağına çevirməyə çalışırdılar Azərbaycan hakimiyyətinə və bundan öz maraqlarını təmin etmək üçün istifadə edirdilər. Artıq bu kart da onların əlindən çıxıbdır. Ona görə də biz, mən düşünürəm ki, hələ bundan sonra da bir xeyli müddət bu cür yanaşmaları, bu cür qısqanc yanaşmaları müşahidə edəcəyik. Bəs ümumiyyətlə, Almaniyada islamofobiya, türkofobiya kimi etnik zəmində törədilən qətillər nə ilə bağlıdır? Ümumiyyətlə, belə deyək də, burada bir sizcə islama və müsəlmançılığa aqressiya müşahidə olunur, yoxsa necə? Olunur. Baxın, hər şeydən öncə mən demək istəyirəm ki,
İkinci Dünya Müharibəsindən sonra 1948-ci ildə Paris şəhərində İnsan Hüquqlarının Ümumi Bəyannaməsi adlı bir sənəd imzalandı. Yəni bu nə üçün bu elə bir sənədin imzalanmasını və ayrı-ayrı ölkələrin bura qoşulmasını zərur edən məsələ nə idi? Məhz müharibə dövründə, ikinci müharibə dövründə Almaniyanın davranışları idi. Biz bilirik ki, orada etnik mənsubiyyətinə görə ksenofobiya ən yüksək həddə idi. Dini mənsubiyyətinə görə insanlar təqib olurlar. Bax, belə bir ümumi dəyərin, yəni insan hüquqları adlı bu dəyərin hüququ müstəvidə realizə olunması üçün bax, belə bir bəyannamə imzalandı. Amma biz eyni zamanda bilirik ki, bundan sonra bəzi ölkələr bu prosesdə iştirak etdilər. Hətta Almaniyanın özünün konstitusiyasının birinci maddəsində göstərilir ki, insan ləyaqəti qorunmalıdır, toxunulmazdır və dövlət onun qorunmasını təmin etməyə borcludur. Söhbət insandan gedir. Artıq burada Almaniya vətəndaşıdırmı, vətəndaşı deyilmi, hansı dinin daşıcısıdır və s. Söhbət sadəcə insandan gedir. Amma çox təəssüf ki, baxın, mən 2017-2019-cu illərdə Beynəlxalq Əfv Komissiyasının bir hesabatına rast gəldim. Orada insan hüquqlarının sistemli olaraq pozulduğu Avropa İttifaqına üzv olan ölkələr içərisində birinci beşlikdə Almaniya yer alır. Tutaq ki, Avstriyadır, Belçikadır, Almaniyadır və s. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, heç biz münasibət mövqe bildirmədən sadəcə beynəlxalq təşkilatların hesabatına istinadən artıq deyə bilirik ki, demək ki, bu hallar var. Amma buna paralel olaraq biz bilirik ki, Almaniyada yaşayan 3 milyon artıq Türkiyə qarşı, digər müsəlmanlara qarşı və yaxud digər etnik qruplara qarşı və yaxud hətta Alman olub fərqli düşüncənin daşıyıcısı olan insanlara qarşı zaman-zaman təzyiqlər olur. Ona görə də çox mürəkkəb daxili struktura malikdir Almaniyanın daxili sosial strukturu. Burada radikallar var, sağ mərkəzçilər var, yəni neofaşizm tendensiyalarını müdafiə edənlər var başqa adlar altında. Dözümsüzlük bəzən müşahidə edilməkdədir. Bu da daha çox Almaniyada olan ictimai münasibətlərin nəticəsində meydana çıxan təzahürlərdir. Çünki bütövlükdə insan hüquqlarına yanaşmada belə bir məsələ qeyd olunur ki, insan hüquqlarının hər hansı bir ölkədə qorunmasının ən yaxşı təminatçısı o ölkədə olan qeyri-hökumət təşkilatlarının fəallığı və ictimai münasibətlərin şəffaflığıdır. Amma biz nəyin şahid oluruq? Bəzən görürük ki, sadəcə etnik mənsubiyyətinə görə hər hansı Alman vətəndaşına təzyiqlər edir və ona digər vətəndaşa olan münasibətdən fərqli münasibət göstərir. Halbuki, hüquqi kontekstdə hər ikisinin hüquqları eynidir. Öhdəçilikləri də eynidir, vəzifələri də eynidir. Amma eyni hadisə münasibətdə polisin fərqli zorakılığını və ya fərqli yanaşmasını görürük. Yəni, demək istəyirsiniz ki, göründüyü kimi də demokratik deyirlər. Şübhəsiz, əgər demokratik olsaydı, baxın, mən başqa bir statistika deyəcəm, Avropa Şurası Məhkəməsinə Avropa İttifaqına üzv olan ölkələr içərisində ən çox müraciət edən vətəndaşlar Almaniya vətəndaşlarıdır. Məsələn, bir Almanın ailə zəminində, yenə deyirəm, özü Almandır və Alman vətəndaşıdır. Ailə zəminində münaqişəsindən bağlı mən bir neçə statistik rəqəmlərə rast gəldim. Almaniya məhkəmələri obyektiv yanaşmadığına görə onlar müraciət ediblər Avropa Şurası Məhkəmələrinə öz hüquqlarının bərpası üçün. Yəni, bu statistikədə nəzər yetirsək, görəcəyik ki, həm dini, etnik ayrı seçkilik var, həm də bir ideoloji ayrı seçkilik var. Bu da ayrı-ayrı Almaniyanın əyalətlərində də fərqli şəkildə özünü büruzə verir. Ona görə də bu dünya görüşün də məhz feylən hərəkətdə özünü büruzə verməsi və hüquqi məsuliyyət yaratması hallarını da biz şahid oluruq. Biz demokratiyadan danışdıq. Ümumiyyətlə, sosial şəbəkələrdə sərt məhdudiyyət qoyan Almaniya niyə bugün digər ölkələrə, elə misal üçün Azərbaycanın özünə qarşı balanslaşdırılmış siyasət yürütmür? Mən düşünürəm ki, biz Almaniyanın rəsmi siyasətinlə o Almaniya cəmiyyətində olan tendensiyaları və Azərbaycana qarşı agresiyanı bir-birindən bir qədər ayrı tutmağı bacarmalıyıq. Çünki əlbəttə ki, nəticə itibarilə rəsmi siyasəti müəyyənləşdirən, onun keyfiyyətini təyin edən də əslində ictimai münasibətlərdir. Çünki siyasətçi də nəticə itibarilə mənsub olduğu cəmiyyətin yetirməsidir və o düşüncələrinin daşıyıcısı olmaqla hakimiyyətə gəlibdir. Amma buna baxmaq, yenə də mən düşünürəm ki, rəsmi münasibətlərdə ciddi bir problem yox. Çünki Azərbaycanın Almaniya ilə xeyri dərəcədə yaxşı münasibətlər var. İstər iqtisadi münasibətlər, istər siyasi münasibətlər. Amma bu cür tendensiyaların
nəticə itibarilə yaxşı olmayan yerlərə gələ biləcəyi müşahidə olunmaqdadır. Çünki bu doğru deyil. Yenə də deyirəm ki, bunun əsasında Almaniyanın ayrı-ayrı mərkəzlərinin islamofob düşüncənin daşıları olmalarıdır. Ksenofobiyanın Almaniya cəmiyyətində hökm sürməsidir. Və bilirsinizmi, öz ölkəsində bu qədər insan hüquqları pozuntusu ola-ola demokratiyanın təzyiqə məruz qalma hadisəsi baş verə-verə hansısa başqa ölkəni insan hüquqlarının pozulmasında ittiham etmək doğru deyil. Buna deyirlər ki, Şuşa evində oturub daş evə və yaxud dəmir evə daş atmaq kimi bir hadisədir bu. Mən iki artıq beynəlxalq təşkilatının hesabatından stat gətirdim. Bu, Avropa İnsan Hüquqları Məhkəməsinin müraciətlə bağlıydı. Bir də Dünya Əfv Komissiyasının hesabatını da mən diqqətinizə təqdim elədim. Elə bu rəqəmlərdən görünür ki, Almaniyanın özündə insan hüquqları vaxtaşırı və sistemli şəkildə daima pozulmaqdadır. Belə olan halda siz Azərbaycanı nədə ittiham edə bilərsiniz? İndi baxın, görək. Azərbaycan məhkəmələrdən insan hüquqlarının pozulmasından bağlı müraciətlər nə qədərdir, Avropa İnsan Hüquqları Məhkəmələrinə, Almaniyadan nə qədərdir? Say ciddi, kardinal şəkildə fərqlənir. Bu onun göstəricisidir ki, demək, hüququn ayrı-ayrı vətəndaşlara və yaxud ayrı-ayrı etnik və dini mənsubiyyəti fərqli olan insanlara tətbiqi fərqlidir. Doğrudur. Sosial şəbəkələrlə bağlı Almaniya Avropa İttifaqı ölkələri içərisində məhdudiyyətlər tətbiq edən birinci ölkələrdən biri oldu. Siz buyurduğunuz məsələ bundan ibarətdir ki, onlar sadəcə bir qanun qəbul edirlər, federal qanunların sosial şəbəkələrdə tətbiqi və bununla da istər Almaniya Federasiyasının federal subyektlərində, istərsə federal polisin özünün vətəndaşlara qarşı çox ciddi və aqressiv hüquq tətbiq etmə səlahiyyətinin əldə etməsinin biz şahid olduq. Və çox təəssüf ki, bundan bütün Almaniya vətəndaşları, xüsusən də demək, qeyri-Alman olan Alman vətəndaşları və yaxud orada yaşayan insanlar əziyyət çəkməyə başladılar. Əgər biz sistemləşdirməyə çalışsaq, nəyin şahidi olacağıq? Biz bilirik ki, Almaniya Avropa İttifaqının iqtisadiyyatına görə lokomotiv ölkəsidir, ən böyük iqtisadiyyata malikdir və daima iqtisadiyyatı ayaqda tutmaq üçün, onun dinamikasını təmin etmək üçün işçi qüvvəsinə, ucuz işçi qüvvəsinə ehtiyacı var. Bu prosesdə də Almaniya ən çox miqrant qəbul edən ölkələrdən biridir. Amma miqrantlara münasibət, onların evlatlarına münasibətdə, hüququn tətbiqində isə çox ciddi problemlər var. Bu, ayrıca bir problemdir, başlı başına. Hələ mən demirəm, tutaq ki, xristiyan millətçilərin siyasi sistemə təzyiqi və orada qeyri-almanlara olan münasibətə olan demək, agresiv hərəkətlər. Yəni, təkcə bunun özündə çox sayılı problemlər var. Ona görə də miqrant ailələrinin dağılması prosesi baş verir, onların azyaşlı evladlarının əllərindən alınması, güya ki, federal hakimiyyətin himayəsinə verilməsi adı altında əslində bir ailənin faciəsi yaşanır tez-tez. Və belə olan halda da biz bunu Türk ailələrinə münasibətdə də görürük, Suriyadan gələn qaçqınlara münasibətdə də görürük, Şimal Afrikadan, Mərakeşdən, digər ölkələrdən gələn o miqrantlara münasibətdə də görürük. Və bütün bunlar, demək, əlbəttə ki, dediyimiz formada öz əksini tapır. Yəni, Almaniyada öz haqqını tapa bilməyənlər, digər yuxarı instansiya məhkəmələrinə müraciət edirlər, xüsusən Avropa Şurası İnsan Hüquqları Məhkəmələrinə müraciət edirlər. Bax, bu göstəricilər çox təəssüf ki, Almaniyanın reallığıdır. Ona görə də Almaniya heç bir əsası olmadan və yaxud belə Almaniya deməyək, tutaq ki, Almaniyadakı bu ictimai rəyi müəyyənləşdirən təşkilatlanmalar, tutaq ki, konkret halda Bundestagın ayrı-ayrı üzvləri, siyasətçi kimi, ayrı-ayrı media qurumları bu qarayaxma kampaniyasını həyata keçirərkən mən düşünürəm ki, eyni zamanda həm də bir sifarişi yerinə yetirmiş olurlar. O xristiyan təəssübkeşliyindən və yaxud islamofob mövqedən yaranan və Azərbaycana avtomatik münasibəti formalaşdıran bir hadisədir bu. Çünki biz bilirik ki, Almaniya hər nə qədər müstəqil dövlət olsa da, ölkə ərazisində ən çox xarici baza olan ölkələrdən biridir. Ən çox. Tutaq ki, rəsmi şəkildə Amerika Birləşmiş Ştatlarının bugün Almaniya ərazisində açıq bildirilən, tutaq ki, 8 hərbi bazası var, amma qeyri-rəsmi bunların sayı həddindən artıq çoxdur. Eyni zamanda biz bilirik ki, İkinci Dünya müharibəsindən sonra Almaniyanın xarici ölkələrdə ordu və yaxud hərbi birləşmələr saxlamaq səlahiyyəti məhdudlaşdırıldığına görə
deməli, onun diplomatiyasında bu faktor onun fəaliyyətini məhdudlaşdırdığı üçün bunu digər vasitələrlə kompensasiya etməyə çalışır və beləliklə gəlib yenə dayanırlar Avropalıların o klasik, ənənəvi insan hüquqları manipulyasiyasına, demokratik dəyərlərin manipulyasiyasına və bu fonda da xoşa gəlməyən hadisələr baş verir. Beləliklə də nəticə etibarilə bugün Avropada formalaşmaqda olan Avrosentrist mərkəzlərin liderlərindən biridir Almanya və burada da müəyyən uğurlar əldə edə bilmirlər. Beləliklə ölkədə digər ölkələrin fəaliyyəti üçün və yaxud ictimai rəyi yönləndirmə imkanları üçün yeni perspektivlər yaranır. Təsəvvür edirsinizmi? İlk baxışda biz bunu deyirik ki, Almanya qüdrətli ölkədir, böyük ölkədir, amma nəticə itibarilə detallara varanda aydın olur ki, demək, bütövlükdə necə ki, sivilizasiyaların qarşıdurması kontekstində biz nəzərdən keçirə bilirik beynəlxalq münasibətlərin hazırki nizamını. Burada Almanya da istisna deyil. Və ona görə də bax, bu hadisələr bu şəkildə bəzən baş verə bilir və burada çox sayılı səbəblər var. Hikmət müəllim, ümumiyyətlə düşünürsünüzmü ki, bu Almanya belə deyək də, hökumətinin mövqeyi deyil əslində? Bəli, əlbəttə ki. Biz elə əvvəldən dedik ki, bu Almanya hökumətinin mövqeyi deyil. Çünki Azərbaycana qarşı qara yaxma kampaniyasında iştirak edən ayrı-ayrı fərdlərdir, ayrı-ayrı siyasətçilərdir, Bundestagın ayrı-ayrı deputatlarıdır və nəhayət ayrı-ayrı media qurumlarıdır. Ona görə mən dedim ki, burada çox sayılı səbəblər var. Bəli. Və hər şeydən öncə nə olursa olsun, o cəmiyyətdə olan Azərbaycana münasibətdə aqressiv ənənələrin formalaşdırılmasını təmin edən bir ictimai mühit var. Bax, söhbət bundan gedir. Bu da türkofobiyadır və islamofobiyadır və ksenofobiyadır. Yəni, bu nəticə etibarilə bizim xoşumuza gəlməyən, görmək istəmədiyimiz Alman-Azərbaycan münasibətlərinin gələcəyində mənfi təsir göstərə biləcək bənzər tutaq ki, hadisələrin baş verməsinə gətirib çıxarır. Bir də bir şey soruşmaq istəyirdim. Ümumiyyətlə, beynimizdə demokratik ölkə kimi formalaşdırdığımız Almanya, bundan öncə Fransa, ümumiyyətlə, atdığı addımlarla artıq cəmiyyəti ilə Azərbaycanın özünü təcrübləndirməyə başlayıbdır. Bu, ümumiyyətlə, bunun kökündə nə dayanır? Nəyə görə? Nəzərə alsaq ki, onları çox böyük dövlətlərdir hər ikisi də, güc dövlətlərdir həm də. Yəni, nəyə görə bax, belə bir addım atırlar? Bütövlükdə istər insani münasibətlərdə olsun, istərsə dövlətlərarası münasibətlərdə olsun, sizin gücünüz artdıqca rəqibiniz çoxalacaqdır. Bu bir qaydadır. Əgər gücsüzsünüzsə, sizə təzyiq edəcəklər, istədiklərini sizdən qopardacaqlar bu və ya digər şəkildə, sizə olan münasibəti gizlədəcəklər. Bu sosiologiyada o mədəni davranışları izah edən maraqlı bir eksperiment var. Normal vəziyyətdə insan necə davranır? Biz əgər bunu beynəlxalq münasibətlər sistemindəki aktorların davranışlarına transfer etsək, görəcəyik ki, təqribən eynidir. Çünki nəticə itibarilə dövlətlər dediyimiz o subyektləri idarə edənlər kimlərdir? Onlar da insanlardır. Yəni, burada heç bir ciddi fərq yoxdur. Sadəcə burada bir institusionallıq var dövlətin timsalında. Fərdlər isə ayrıca fərdi şəkildə bu prosesi iştirak edirlər. Ekstremal vəziyyətdə bunların davranışları kəskin şəkildə dəyişir. Baxın, Azərbaycan regionda yox, bütün dünyada bir ekstremal yaratdı. Uzun illərdir ATƏT-in Minsk qrupu həmsədrlərinin, dünya siyasətçilərinin, dünya siyasətini təyin edən hegemon ölkələrin, qlobal imperializmin qətiyyətlə dediyi bir fikri darmadağın etdi. Onlar nə dedilər? Dedilər ki, Ermənistan Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin, yəni o keçmişdə qalan o münaqişənin hərbi yolla həlli yoxdur. Ancaq Azərbaycan prezidenti qətiyyət nümayiş etdirdi, siyasi iradə nümayiş etdirdi, öz güclü ordusunu arxalanaraq dedi ki, bunun hərbi yolu var və bu problemi hərbi yolla həll edəcəm. Həll etdi. Demək nə baş verdi? İstər regionumuzda, istərsə beynəlxalq münasibətlər sistemində, Azərbaycanla bağlı münasibətdə yeni bir ekstremal vəziyyət yarandı. İndi nə baş verir? Yenidən Azərbaycanla münasibətin yeni əsaslarda formalaşması prosesi gedir və yeni reallığın təkcə Azərbaycanda deyil, bütün Cənubi Qafqazda qəbul edilməsi və həzm edilməsi prosesi gedir. Ona görə də biz bu zigzag deyirlər, o Menderes-lər deyirlər. Yəni, bu proseslərin biz şahid olacağıq zaman-zaman, amma əminəm ki, Azərbaycan elə bir qələbə əldə edib ki, elə bir güc nümayiş etdirməyi bacarıbdır ki, onun bugün 21-ci əsrin apardığı müharibə təcrübəsi hətta Avropa ölkələrinin özündə öyrənilir. Bu özü çox ciddi bir hərb tarixində və yaxud hərbi siyasi tarixdə yeni bir ənənə yaradır. Ona görə də bu prosesdə biz təcrübələnməməliyik, güclüyük, güclüyüksə rəqiblərimiz artacaqdır,
rəqiblərimiz artacaqsa və bizi özlərinə rəqib hesab edən güclü ölkələr artıq bizi özlərinə rəqib hesab edirlərsə, bu həm də bizim gücümüzün etirafı deməkdir və mən düşünürəm ki, nəticə itibarilə biz milli mübarizəmizdə yeni bir mərhələyə qədəm qoymuşuq. Bu tarixi mərhələ Azərbaycanın beynəlxalq münasibətlərdə yeni keyfiyyətdə rolunu müəyyən edir və yeni söz sahibinə çevirir. Çox sağ olun, Hikmət müəllim. Təşəkkür edirik suallarınızı cavablandırdığınıza görə. Son günlər Almaniya mətbuatında Azərbaycana qarşı böhtan xarakterli kampaniyaların səbəbini millət vəkili Hikmət Babaoğlu ilə birlikdə müzakirə etdik. Sağ olun.